Azərbaycan uzun illər xəzinə üzərində yerləşən məmləkat olmuş. Elə indi də xəzinələr üzərindədir. Xəzinələr səniflər yaradır. Bir sənətlərdəndir reallıqları göstərəcək. Axşam xoşdur hörmətli tamaşaçılar. Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Bar el verlişində görüşürük. Bugünkü verlişimiz enerjili xəbərlərlə zəngindir. Ona görə də sizlərə ilk baxışdan mahiyyətləri heç də o qədər də asan gəlməyən bu hadisələri çözməyə çalışacağıq. Onları müxtəlif baxış bucaqlarından nəzərdən keçirəcək ki, adətən iqtisadiyyatın digər sektorları ilə müqayisədə daha mürəkkəb olan neft və qaz məsələləri daha anlamlı şəkildə bizi seyredənlərə çatdırılsın. Həftə ərzində isə həqiqətən diqqət çəkən, xeyli neft və qaz xəbərlərimiz olub. Bunlar təbii ki, neftin qiymətlərinə təsir edən Koronavirus epidemiyasından başlamış Azərbaycan iqtisadiyyatının neftin hansı aşağı qiymətlərinə qədər tap gətirməsinə dair cəmiyyətdə gedən diskussiyalar, milli valyutamızın məzənnəsinin neft qiymətlərinin hazırki şəraitdə nə dərəcədə öz stabilliyini qoruyub saxlamaq imkanı, hasilatın pay bölgüsü sazişləri çərçivəsində dövlətin neft və qaz satışından əldə edəcəyi qazancın azalması fonunda neft fondunun gəlirlərinin artımı və Azərbaycanın bizə infrastruktur baxımından uşqar və imkanları bir o qədər də məhdud olan Belarusa neft ixracına başlaması məsələləridir. Bütün bunlar haqqında təfsilat ilə tanış olacaqsınız. Onlara keçməzdən əvvəl gəlin xəbər axınını seyr edək. Görək yola saldığımız həftə ərsində neft sektorumuzda yaddaşlarda iz buraxan daha nələr baş verir. Dövlət başçısının sərəncamı ilə Axstafa, Gədəbəy, Şəmkir və Tovuz rayonlarında yaşayış məntəqələrinin qazlaşdırılması üçün Azərbaycan Dövlət Neft Şirkətinə 8,19 milyon manat vəsait ayrılıb. Vəsait Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölüşsündən ayrılacaq. Sərəncam çərçivəsində 7 kənd və Şəmkir şəhərində 2 yeni massiv qazlaşdırılacaq. Hazırda Azərbaycanda qazlaşdırmanın səviyyəsi 96% təşkil edir. 2003-2019-cu illərdə Azərbaycan Dövlət Neft Fondundan dövlət büdcəsinə pul köçürmələrinin ümumi həcmi 99 milyard 940 milyon 300 min manat təşkil edib. Fondun yaydığı məlumata görə, 2019-cu ildə dövlət büdcəsinə Dövlət Neft Fondundan edilən transferlərin həcmi 11 milyard 364 milyon 300 min manat təşkil edib. 2019-cu ildə Azərbaycanın dövlət büdcəsinin gəlirləri 24,2 milyard manat təşkil edib və neft fondundan köçürmələr dövlət büdcəsinin gəlir hissəsinin 46,7%-ni təşkil edib. 2020-ci ilin yanvar ayında 20 iri dövlət və özəl şirkət tərəfindən Azərbaycandan qeyri neft məhsullarının ümumi ixrac həcmi 84,808 milyon təşkil edib. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin məlumatında deyilir. 2020-ci ilin yanvar ayının yekunları üzrə dövlət şirkətləri arasında Socarın Marketinq və İqtisadi Əməliyyatlar İdarəsi 11,5 milyon, özəl şirkətlər arasında isə Socar Poli bir 11 milyon qəlinət məhsullarının ən iri ixracatçısı olub. Həftə ərzində Azərbaycan nefti Azerlight markalı neftin qiymətlərində yüksək volatillik müşahidə olunub. Qiymətlər martın 3-cü həftə ərzində ən yüksək qiymətə satılıb, 54.9 dollar. Ən aşağı qiymət isə həftənın əvvəlində qeyd olunub, 52.99 dollar. Hörmətli tamaşaçılar. Neft qiymətləri artıq 1 aydan çoxdur ki, stabil məcrasından çıxıb. Bazar iştirakçılarının dili ilə daha dəqiq ifadə etsək, ədalətli qiymət dəhlizində deyil. Fevralın içindən Brent markalı neftin 1 bar 53-ün 55 dollardan aşağı qiymətə ticarət edilir. İlin ilk ayında dünya bazarlarında Brent markalı neftin orta qiyməti 64 dollar təşkil etmişdisə, fevral ayında neft 15% əvvəlki dəyərini itirdi. Martın ilk iş günü isə neft son 13 ayda özünün minimal qiymətinə 49 dollara dək ucuzlaşdı. İndi hər xəbərlərdə neftin azalma tempi o zaman yüksəlir ki, koronavirusla bağlı e, xəbərlərə dünya iqtisadiyyatının azalma tempi ilə bağlı xəbərlər də əlavə olunur. Necə ki, Beynəlxalq Valyuta Fondunun direktoru Kristina Georgieva Martın 4-də jurnalistlərə açıqlamasında bəyan etdi ki, dünya iqtisadiyyatının artım tempi 2020-ci ildə proqnoz edilən 2,9% tempindən daha aşağı göstəricidə ola bilər. Bu da koronavirusun dünya iqtisadiyyatına göstərdiyi mənfi təzahürlərlə əlaqədardır. Onun sözlərinə görə, dünya iqtisadiyyatının artım tempi hazırki şəraitdə Hökumətlər tərəfindən səhiyyə və sağlamlıq sahəsində atılan addımların effektivliyi və zamandan daha çox aslı olacaq. Beynəlxalq Valyuta Fondu rəhbəri bildirdi ki, biz hazırda qlobal iqtisadiyyat üçün daha əlverişsiz bir ssenariyə keçid müşahidə etməkdəyik. Elə koronavirusun təsirləri artıq Azərbaycanına da gəlir. Söhbət iqtisadi təsirlərdən gedir. Qazaxstanın Sənaye və İnfrastruktur İnkişafı Nazirliyinin həftənin əvvəlində yaydığı məlumatlara əsasən, martın 5-dən etibarən Qazaxstan Xəzər dənizindəki Aktau və Kuruq limanlarını koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə Azərbaycan və İrandan gələn gəmlərə xidməti dayandırır. Azərbaycan və Qazaxstanın aidiyyəti qurumları arasında danışıqlar aparıldıqdan sonra Azərbaycandan bərə qəmirlərlə Qazaxstan istiqamətində vaqonda yanaşı sərnişin və yük avtomobillərinin daşınmasına da icazə verilsə də, minik avtomobillərin daşınmasına qoyulan qadağa qüvvədə qaldı. Ancaq Azərbaycan da öz limanlarına İran gəmlərinin daxil olmasını müvəqqəti dayandırdı. Düzdür, Azərbaycan hökuməti koronavirusun ümümlülükdə cari ildə ölkə iqtisadiyatına, Azərbaycanın beynəlxalq ticarət əlaqələrinə hər hansı mənfi fəsaddlar e, gətirəcəyini hələ ki proqnozlaşdırmır. Ancaq gözlə görünən odur ki, Koronavirus təhlükəsinin qarşısını almaq üçün Nazirlər Kabinetinin martın 10-nda uşaq bağçalarının, məktəblərin və ali təhsil ocaqlarının bağlanması ilə e, verdiyi qərardan sonra ölkə paytaxtında minik avtomobillərindən istifadəyə müəyyən qədər azalıb. Artıq bir sıra müəssisələr özlərinin iş rejimlərinə koronavirus prizmasından baxaraq korrektələr ediblər. Məsələn, Azərbaycan Dövlət Neft şirkəti Respublika da koronavirusa qarşı aparılan mübarizə tədbirlərinin nəticəsində ofisdə çalışan işçilərinə kimlərin ki buna texniki imkanı var və kimlər ki öz vəzifə borclarını distansion şəkildə həyata keçirə bilərlər, martın 20-sinə kimi evdən işləməyi təhvirib. Kütləvi toplanmalar, işlər və bu kimi tədbirlərin keçirilməsi müvəqqəti olaraq dayandırılıb. Yəni istədik istəmədik Koronavirus enerjinin istehlakının azalması ilə müşahidə olunur. Beləliklə, mart gəldi, ancaq neft qiymətləri əvvəlki səviyyəsinə qalxmadı. Viannada OPEC+ ölkələrinin nazirlərinin görüşü keçirildi. Toplantıdan əvvəl nə də toplantı ərəfəsində hələlik artma meyllik nümayiş etdirmir. Ancaq toplantıdan xeyli əvvəl ondan gözləntilər böyük idi. Yəqin ona görə ki, neft qiymətlərinin tənzimlənməsində 2016-cı ildən OPEC+ Plus formatında keçirilən görüşlərin xüsusi əhəmiyyət kəsb etməsi idi. Bazar işçiləri də həssas yanaşırdılar bu cür görüşlərə müşahidə edilən odur ki, neft qiymətlərinin OPEC+ Plus iştirakçıları tərəfindən birləşərək ədalətli qiymət səviyyəsinə qaldırılması artıq getdikcə çətinləşir. Çünki hansısa bir təşkilatın, hansısa bir xammala açıq bazarda ticarət edilən qlobal məhsuldur, tənzimləyici qiymət qoyması o qədər də asan başa gələn məsələ deyil. Azərbaycan vətəndaşlarını maraqlandıran isə neftin 55 dollar qiymətidir. Yəni nə olur olsun qiymət bu həddən yuxarı olsun. Çünki cari il üçün dövlət büdcəmiz məhz Azərbaycan neftinin illik orta qiymətinin bir barelinin 64 dolları ilə ölçülüb bilşik. Əslində Azərbaycan vətandaşının təşviş keçirməyə haqqı var. Çünki atalar göz gördüyündən qorxar deyib 2009 və 2015-2016-cı illər Azərbaycan vətəndaşının yaddaşındadır. Həmin illər neft qiymətlərinin kəskin uzullaşması müşahidə olunmuşdur. 2019-cu ildə biz digər ölkələrlə müqayisədə xeyli ağrısız keçirə bildik bu hadisəni. Çünki qiymətlərin aşağı düşməsi fonunda neft hasilatımız sürətlə artırdı. Yəni dövlətin gəlirlərində bu özünü o qədər də biruzə verməmişdi. 2015-ci ildə ağrılı oldu. Manat Azqala 2 dəfə dəyərsizləşdi. 2016-cı ildə bundan da pis oldu. Çünki neft qiymətləri 54 dollardan 41.9 dollara dək ucuzlaşdı və Azərbaycan iqtisadiyyatı 1995-ci ildən sonra ən aşağı iqtisadi göstəricini nümayiş etdirdi. Maliyyə sektoru demək olar ki, iqtisadiyata xidmət edə bilmədiyini ortaya qoymuşdur. Niyəsi isə aydındı. Neft dollarından onların kassasına gözlədikləri məbləğ sadəcə gəlmirdi. Aradan 4 il keçəndən sonra vəziyyət təkrarlanabilərmi? İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı hesab edir ki, koronavirus təhlükəsi nəticəsində neftin qiymətinin uzullaşması Azərbaycana güclü təsir göstərməyəcək. Diqqət yetirin. Vüsal Qasımlı neqativ təsirləri inkar etmir. Neftin qiymətinin Hər barelə görə 1 abş dolları dəyişməsi cari əməliyyatlar hesabımızda illik təxminən 250 milyon abş dolları təsir edir. Azərbaycan nefti hətta 1 barel üçün 30 dollara da aşağı həddində immunitet qazanıb. Hazırda belə kəskin azalma mümkün görünmür. İndiki halda hətta neftin 40-45 dollar qiymətində də cari hesablar balansının tarazlığını qoruya bilərik. Bu da həm ciddi inflyasiyaya təhdidi, həm də manatın məzənnəsi ilə bağlı narahatlığın olmadığını göstərir, deyə qasımlı bildirib. Bu il dövlət büdcəsində isə neftin bir bareli 55.8 dolları hesablanıb. Cari ilin ilk 2 ayında neft qiymətləri ortalama hər barel üçün 60 abş dolların üstündə olub. Yanvar-fevral aylarında vergi və gömrük orqanlarının operativ məlumatları da onu göstərir ki, proqnozdan artıq vəsait bücəyə mədaxil edilir. Bu ilin yanvar ayında Azərbaycanın dövlət büdcəsinin gəlirləri 1,8 milyard manat, xərcləri isə 1,4 milyard manat təşkil edib. Büdcədə ilk ayda nəyin ki kəsir, hətta 400 milyon manatdan çox profisit yaranıb. Bu hesabla həm Mərkəzi Bankın, həm də Azərbaycan Dövlət Neft Fondunun ehtiyatları artır. Beləliklə, il ərzində proqnozdan əlavə yaranmış ehtiyatlar bundan sonra neftin qiymətlərinin proqnozdan aşağı olacağı bir neçə ay ərzində itkiləri kompensasiya edə bilər, qəssumlu belə qeyd edib. Bu arada Azərbaycan Respublikası Dövlət Neft Fondu 2019-cu ildəki fəaliyyəti ilə bağlı məlumatlarını açıqlayıb. Məlumatlara əsasən Fondun gəlirləri ötən il 11,2 milyard dollar, xərcləri isə 6,8 milyard dollar təşkil edib. 2019-cu ildə neft qiymətlərinin 10% qədər azalmasına baxmayaraq fondun gəlirləri 12% artaraq aktivlərini 43,3 milyard dollara çatdırıb. Bəs nəyin hesabına neft fondu belə bir uğura imza atıb? Fondun idarə edilməsindən əldə edən gəlirlər 20 dəfə artırılaraq 2,1 milyard dollara çatdırılıb. Yəni fondun əsas donoru Azəri Şıraq Günəşli layihəsi üzrə illik hasilat hə hə 2019-cu ildə 8,3% azalsa da, ümumilikdə neft və qaz satışından gələn gəlirlər 1,2 milyard aşağı düşsə də, fondun vəsaitlərinin səhmlərdə, qiymətli metallarda və kağızlarda, daşınmaz əmlakda yerləşdirilməsi Onun gəlirliyinin artımına yardım edən faktor rolunda çıxış edir. Bu baxımdan 2020-ci ildə də neft qiymətlərinin hətta 50 dollar səviyyəsinə düşməsi belə hökumət üçün büdcə ödənişlərini yerinə yetirməkdə elə bir problem yarada bilməz. Yəni söhbət 2015-2016-cı illərdə ölkə iqtisadiyyatının üzləşdiyi problemlərdən gedir. Çünki kifayət qədər valyuta ehtiyatı mövcuddur. Ölkə o zaman mashtablı layihələrin astanasında idi və ildən elə boşlanmaya gedirdi. İndi bütün bu layihələrin əksəriyyəti arxada qalaraq istismar mərhələsinə keçib. Ölkə onların işlənməsindən vəsait qazanır. İstər neft sektorunda olsun, istərsə də qeyri neft sektorunda. Büdcə ildən elə daha çox vəsaiti vergilərdən və gömrükdən qazanmağa başlayır. Bank əmanətləri yarı bayarı artıq milli valyutada formalaşır. Nağdsız hesablaşmalar getdikcə artır. Yəni maliyyə sektorunda nəzarət 5 il öncəki dövrlə müqayisədə kifayət qədər güclənib. Belə olan tərzdə manatın dəyərsizləşməsi məsələsi heç də real görünmür. Bununla belə Milli Bank vətəndaşlara əllərində olan sərbəst pul kütləsini lazım oldu, olmadı xarici valyutaya yığım vasitəsi kimi istifadə etməyi tövsiyə etmir. Həftənin ən maraqlı neft hadisələrindən biri əlbəttə ki, Belarusun Azərbaycandan neft alması ilə bağlı xəbərləri idi. Nəhayət bu xəbərlər təsdiqini tapdı. Azərbaycan Dövlət Neft şirkəti 5-6 mart tarixlərində Belarusun Belneftkhim konserninə neft, neft nəqlininə başlamağı elan etdi. İlkin olaraq neft e, tankerləri martın 20-sində Subsal limanından göndərilməsi üzrə saziş imzalanmışdı. Lakin sonra Belneftim ilə 5-6 mart tarixlərində Türkiyənin Ceyhan terminalından ilk tanker partiyasının nəqlinə dair razılıq əldə edildi. Hər partiyanın həcmi 85 min tonu təşkil edir. Belarus tərəfinin isə Azərbaycanla bağlı böyük planları var desək yanılmarıq. Belarusun baş naziri Sergey Rumas martın 2-də Minskdə Sökar nümayəndə heyətini onun prezidenti Rövnək Abdullayev başda olmaqla qəbul edərkən bildirib ki, Belarus Azərbaycan neftinin tədarükü ilə bağlı uzunmüddətli müqavilədə maraqlıdır. Biz bu nefti Odessa-Brodo-Mozur neft kəmərindən istifadə edərək Mozur neft emalı zavodunda emal etməyi planlaşdırırıq. Güman edirəm ki, Socar belə əməkdaşlıqdan maraqlı olacaq, Sergey Rumas deyib. Hökumət başçısı Belarus və Socar-ın uzunmüddətli neft bazarında çalışdıqlarını xatırladı. Belarus 2011 və 2016-cı illərdə bu şirkətdən neft alıb. Azərbaycan tərəfi də Belarusdan neft məhsulları almaqda davam edir. Bu görüşdən sonra bir neftkim konserninin sədri Andrey Rubakov yerli jurnalistlərə bildirib ki, Socar 2020-ci ildə Belarusa 1 milyon tona qədər neft nəql edə bilər. İldən-ilə həcmlər artacaq. Bu il söhbət 1 milyon tona qədər neftdən gedir. Bu iqtisadi, logistika vəsait amillərdən aslı olacaq. Lakin bu daimi əsasda olacaq, deyə Rubakov bildirib. Bundan başqa o məlumat verib ki, Socarın rəhbərliyi ilə Belarus ərazisində investisiya layihələrində Azərbaycan şirkətinin iştirakının genişləndirilməsi məsəl məsələsi də müzakirə edilib. Robakov xatırladıb ki, artıq Mazır neft emalı zavodunda Socarın bölməsi fəaliyyət göstərir. Onlar özlərini bütün öhdəlikləri vaxtında yerinə yetirən, keyfiyyətli, etibarlı tərəfdaş kimi tanıdıblar, Robakov bildirib. Bu səbəbdən Socarın naftdan layihələrində və Belneftim konserni sistemində digər müəssəslərdə, o cümlədən başqa sahələrdə mümkün iştiraki müzakirə olunub. Azərbaycan ötən il Ukraynaya da xam neft ixrac etmişdi və hətta o həcmlərdə ki, Ukrayna ixhalının 75 faizi Azərbaycanın payına düşmüşdü. Bu baxımdan Belarusun Azərbaycan neft ixrad etməsi arzusunda heç bir qəvahət yoxdur. Məsələnin diqqətdə olması təbii ki, Belarusun Rusiyadan bahalı neft alma magnetyetindən doğur. Həm Azərbaycan iqtisaimayətini, həm də Azərbaycandan kənarda bu mövzunu diqqətdə saxlayanlar bir şeyi düşünürlər. Belarus Rusiyanın Urals markalı neftini 2019-cu ildə dünya bazar qiymətindən 17 faiz aşağı qiymətə alıb. Düzdür. Rusiya deyir ki, 2025-ci ildən yeni qaydalara əsasən xarici bazarda Neçəyə satırıqsa, Belarus da o qiymətə nefti satacaq. Ancaq məsələnin başqa tərəfi nədir? Azərbaycan neftidir, bahalı neftdir. Özü də çox bahalıdır. Brent markalı neftdən hətta 6 dollar bahasına satıldığı gün də olub. Belarusun Mazaq neft emalı zavoduna gedib çıxması üçün Azərbaycan nefti əsasən Subsal limanından tankerlərlə daşınmalıdır. Diqqət edin bu xəritəyə. Azərbaycan neftinin Bakıdan Belarusun müasir neft emalı zavoduna çatdırılması üçün böyük bir məsafə qət edilməlidir. Təqribən 3000 kilometrə qədər. Bakıdan Gürcüstanın Subsa limanına qədər boru kəmərləri ilə və Subsadan Adessaya tankerlərla daşınır. Sonradan Adessadan Adessa-Brodo və Brodo-Mazur e, boru kəməri ilə. Qeyd edim ki, Brododan e, Mazara e, dostluq boru kəməri reverse, yəni əks istiqamətdə ilə neft daşınmalıdır. Yəni bütün bu nəqlətmə əlavə xərclər tələb edir. Özü də ki, Azərbaycan nefti bayaq qeyd etdiyim kimi bahalı bir neft idi və bunun üzərinə bu əlavə xərclər gəlir. Və Belarus böyük həcmlərdə bunu davamlı şəkildə idxal etməyə ə, imkanı olacaqmı? Belarusda Rusiya ilə hər sent uğrunda mübarizə gedir. Bəs Azərbaycanla necə hesablaşacaq? Axı Azərbaycan neftinin ilk partiyası 1998-ci ilin martından dünya bazarlarına çıxarandan heç vaxt bazar qiymətlərindən aşağı satılmayıb. Azərbaycan özü də neft ölkəsi olsa da, artıq 2014-cü ildən neft məhsulları idxalçısına çevrilib. Dövlət Statistika Komitəsinin məlumatına görə, 2014-2019-cu illərdə ölkə təkcə benzin idxalına 597 milyon dollar vəsait xərcləyib. Ancaq 2020-ci ildə Azərbaycan hökuməti yeni bir e, neft məhsulunu da ixrac etməyi davam etdirməyi planlaşdırır. Biz aviasiya yanacağı və keroseni də e, cari ildə idxal etməli olacağıq. Daha doğrusu, 2019-cu ildə idxal etmişik müəyyən qədər. Bu ildə davam edəcəyik. Buna görə də Nazirlər Kabinetinin qərarına əsasən aprelin 2-sindən 2020-ci ilin yanvarın 1-nədək Azərbaycan da reaktiv mühərriklər üçün yanacaq və kerosin idxalı gömrük rüsumlarından azad olunur. Ancaq şok qalmayib. Azərbaycan Dövlət Neft şirkəti 2022-ci ildə Heydər Əliyev adına Neftdarımaz zavodunda yüksək oktanlı e, benzinin istehsalına başlayacağını elan edib və o zamandan da benzinin idxalı dayandırılacaq. Əsas budur ki, artıq Azərbaycan da avro5 standartlı yanacaq istehsal olunacaq və istehlakçıların avtomobilləri daha qənayətlə yanacaq işlətməyə başlanacaq. Mənim səssizliyinə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda görüşmək ümid edirəm.